Azeri Asertik Production təqdim edir. Azeri Asertik kanalında ekskluziv mahni, yeni klip və qalma-qallı müsahibələri sizə təqdim edəcəyik. Salam, hörmətli Azeri Asertik kanalının tamaşaçıları. Bugün sizə qədim səz aləti ilə musiqimizə müasirlik gətirən maraqlı sazmin Daşqın Gəncəlinin müsahibəsini təqdim edirik. Kanalımıza abunə olmağı, rəylərinizi bildirməyi unutmayın. Mən Daşqın Gəncəli Azeri Asertik kanalında. İlk növbədə mən hər kəsi salamlayıram. Bu kanalı mütləq izləsinlər, abunə olsunlar. Dəyər. Həqiqi mənası, sözün həqiqi mənasında Azərbaycanda artıq bir nömrələr sırasında birinci olaraq Azeri Asertik kanalına izləməyə dəyər. Və bugün mən öz azarkeşlərimə, məni hər zaman izləyənlərə və izləməyənlərə can sağlığı arz edirəm. Bugün Azərbaycanımızın Küləklər şəhəri, Bakı şəhərində hər zaman olduğu kimi gözəl, aurəni, gözəl, dinamik söhbətlər istəyirəm edəm sənətimizdən. Və Gəncəli olmağında məhsəti eli, Nizami yurdundan ürək dolusu salamlarımı yenə çatdırıram sizlərə, Cavad xan elindən. Və sizlərə demək istərdim ki, mənim son günlər və son vaxtlar, son zamanlar Azərbaycan və Azərbaycandan kəran olan Azəri mahnılarını sevən insanlara artıq öz ifalarımı çatdırmağı şükürlər olsun ki, başardım. Və son günlərdə də artıq sazın remix variantı olaraq mahnılarımda uğur əldə edirəm və bu uğurlar da mənə çox fərəhsizlik göstərir. Sizlər də çox sağ olun ki, mənə dəstək olub işıqlandırmaqda yardımcı olursunuz. Arzu xanım, mən ilk növbədə istəyərdim ki, bu son günlərdə Papito mahnısı saz remixindən daha çox izləmə rekordu əldə edib. Mən bu rekordu deməli, xalqımız bu cür mahnılara tələbat olduğunda hansı mahnı ki rekord var, deməli tələbat var. Bəli, əlbəttə ki, paxıllıq da olmalıdır. Mən ona normal baxıram. Bütün hisslər Allah Taala insan üçün yaradıb. Ancaq sağlam rəqabət insan ruhunu həmişə gümrah saxlayır. Mən arzu edirəm ki, ey bizi sevən, bizi sevməyən və bizim sənətimizə dəstək olan və olmayanlar, çalışın sağlam rəqabətdə olun. Bəli, əlbəttə ki, son vaxtlar mənim ifalarıma oxşamaq istəyən müəyyən saz ifaçıları var ki, çalışırlar ki, o cür ifalarını ancaq sazın diskoteka variantını ilk olaraq təvazükarlıqdan uzaq olsun. Artıq bu neçə ildir artıq başlamışam ki, fəaliyyətimdə fərqli bir ifalar olaraq sazla remix disco mahnılarında uğur əldə eləmişəm. Şükürlər olsun ki, o mahnılar da ilk olaraq mənə aid oldu. İfa edənlər var, amma onun izləyicisi yoxdur və tələbat yoxdur. Şükürlər olsun ki, onun bugün izləyicisini də toplaya bildim. Tələbat da var, həqiqi mənada uğur əldə eləməyə çalışırım. Və mən həmişə mən öz fəaliyyətimdə, öz həyatımda bir sözü özümə örnək götürüb, həmişə onu hədəf bilmişəm ki, deyirlər, izlə gedənin izil qalmaz. Mən çalışıram ki, özümə məxsus izim olsun, dəsti xəttim olsun. Kimlərsə kiməsə oxşamaq istəyəndə həmin dəqiqə hiss olunur. 3 il bundan öncə bir albom işimizi gördü və artıq ikinci yeni müasir üslubda dünya standartına uyğun olaraq deyərəm, mən o mahnılarımın diskini artıq onun üzərində çalışmışam, başa çatıb son günlərdə bizi sevən fərəstişkarlarımıza inşallah hədiyə edəm. Bir nöqtəyə toxunmaq istəyərdim ki, Azərbaycanımızda artıq belə cobuz səslənsə də gəlir mənbəyi olaraq bizlərə ruh yüksəkliyi verən və bizlərin sənətin inkişafında təkan olaraq toylarımızdır. Və bu toylar da Allah xalqımızı toylardan birimizdən əsir eləməsin, toylarımız da xalqımızdan əsir olmasın, inşallah bol olsun, xalqımızın ruhusu bol olsun ki, toylarımız da bol olsun. Subaylarımız mütləq evlənin, mütləq əhvallı saz olması üçün bizlər orada olmalıyıq. Və nə demək istəyərdim, toylarda da əlbəttə ki, dinamik və agresiv musiqilərə daha çox üstünlük verilir ki, daha sərbəst olsun musiqilər. Ciddi və rəsmi şəkildə olan musiqilər artıq son vaxtlar insana uğur gətirmir. Bölgələr üzrə çoxlu dəvətlərim olur, məxsusən Küləklər şəhəri olan Bakı şəhərində daha tez-tez dəvətlərimiz olur ki, məşhurlarla bir arada oluruq. Bunlar da bizlər üçün, düzdür, uğur əldə eləmək üçün bir vasitədir.
ki, yəni onlar da sağ olsun xalqımız məşhurlar ki, bizim yanımızda sənin də olmağını arzu edirik. Gözəl fikirdir. Yəni mən bütün bölgələr üzrə artıq özümü sevdirməyə çalışıram və sevilən yerlərdə də bütün xalqımıza təşəkkür edirəm ki, bizlərə diqqətlərini əsirgəmirlər. Var olun və bu şərait yaradılar. Arzu xanım, mən ilk növbə qədər daha bir necə deyərdim, bir nöqtəyə elə toxunmaq istəyirəm ki, bu nöqtə nədən ibarətdir və diqqət nəzəri. Son vaxtlar artıq Azərbaycanda klip bazarı biraz var və zəiflik. Mən nə görürəm, mənim son kliplərim var. Efirlərə onu təqdim edəndə təmiz pul keyfiyyətindən, bütün formatlı, yüksək keyfiyyətlə təqdim etsiz, gözəl də qəbul edirlər, ancaq ona bir elə bir vəsait deyirlər ki, mən elə gəlir ki, o vəsaitdən sonra çox sağ olsun sizin kimi Azəri Assertik kanalı bizlərə dəstək olur. İnternetlə, YouTube səhifəsindən bizlərin artıq o kliplərin yayımında heç kanallara ehtiyac olmur ki, ora verək. Yenə bir haşiyə tutum ki, bizim mahnıları sevənlər ancaq Bol Az saytından əldə edə bilərlər.